İslam xəlifələrindən biri olan Harun Ər-Rəşid möminlərin əmiri, xilafətin başçısı idi. Əsas işlərdən başqa o həm də insanları cümə namazlarında başçılıq, imamlıq etməklə məsuliyyətli idi. Çünki xəlifə həm də dini başçısı idi. Xəlifə Harun Ər-Rəşid bir dəfə həcc etdiyi sırada İslamın böyük alimlərindən biri olan baş qazi İmam Əbu Yusuf da onun yanında idi. İmam Əbu Yusuf Hənəfi məktəbinin öndər müəllimlərindən, alimlərindən biri idi. Harun Ər-Rəşid zöhr namazını qıldırmağa getdiyi sırada hacamat etdirdiyi yerin qanadığını gördü və dayandı. Hacamat beldən, başdan və digər nahiyələrdən qan alma üsulu ilə terapiya növüdür. Harun Ər-Rəşid bədənindəki qanı görür. Belə olan vəziyyətdə onun yanında olan müəllimi İmam Əbu Yusufun görüşünə görə onun dəstəmazı pozulmuş sayılırdı. Və Harun Ər-Rəşid o an Kəbədə uzun sıranın düz önündə dayanmışdı. Zöhr namazını qıldırmalı idi, amma dəstəmazı pozulmuşdu. Nəticədə minlərlə insanın arasından geriyə gedib dəstəmaz almalı idi. Harun Ər-Rəşid insanların başçısı idi və onu geriyə gedərkən görən hər kəs ona salam verir, mənim üçün dua et deyir və ya başqa özəl şeylər, xahişlər edirdilər. Bu şəkildə arxaya doğru irəliləyərkən o anladı ki, həm də əsr namazının vaxtı yaxınlaşır. Bunu düşünüb o yerindəcə dondu. Elə bu vaxt o, orada İmam Maliki də gördü. İmam Malik Maliki məktəbinin müəllimi idi. Onun görüşünə görə isə, əgər bədənindən qan axsa, dəstəmazın pozulmur. Harun Ər-Rəşid bunu bilirdi və İmam Malikə yaxınlaşaraq, bədənimdə hacamatdan dolayı qan axdı, bu dəstəmazımı pozurmu deyir. Və İmam Malik cavabında, əlbəttə pozmur, davam edə bilərsən deyir. Və bundan sonra Harun Ər-Rəşid Kəbənin önündə müsəlmanlara namaz qıldırır. Hər kəs xəlifənin arxasında namaz qılır, duasını edir. Namaz bitdikdən sonra tələbələri İmam Əbu Yusufun yanına yaxınlaşaraq, sən onun namaz qılmasına necə icazə verdin? Axı bədənindən qan axırdı, dəstəmazı pozulmuşdu deyirlər. Əbu Yusuf isə cavabında, onun qılırdığı namaza şübhə edən kim varsa, xəvaricdir deyir. Yəni, həddi aşanlardır. Buradan belə sual ortaya çıxır. Əbu Yusuf nə üçün belə dedi və Harun Ər-Rəşidin arxasında niyə namaz qıldı? Çünki o bir şeyi başa düşürdü. Əgər köklər eynidirsə, bu iki meyvə arasında mənə görə ən yaxşısı budur, onlara görə isə budur. Mən bunun əsl doğru olduğuna inanmıram. Bu çox mübahisəli bir mövzudur. Mənə görə ən inandırıcısı qanamanın dəstəmazı pozmasıdır. İmam Malikə görə isə ən etibarlı görüş qanamanın dəstəmazı pozmamasıdır. Bu cür mövzularda isə ən doğrusunu Allah bilir. Buna görə də mən təvazökar olaraq ən doğrusunun mən bildiyim olduğunu deməyəcəm və onun üçün dua edəcəm. Həmçinin mən tələbələrimə namazınızı təkrar qılın da deməyəcəm. Və əgər biriniz bunu etsə, o artıq xəvaricdir, həddi aşmışdır. Bu hadisə bizdən əvvəlkilərin ixtilafları və fərqlilikləri necə başa düşdüyünə çox gözəl bir örnəkdir. İndi isə gəlin bunu öz düşüncəmizlə müqayisə edək. Misal üçün necə birini namaz qılmadığına və ya bizim kimi dayanmadığına görə asanlıqla İslamdan kənara atmağımızla müqayisə edək. Birinin namazda filan cür dayandığını görürsüz, deyirsiz. Başqa birinin daha fərqli dayanmasını görürsüz, aman Allahım deyirsiz. Əgər biz bunu etməyə davam etsək, cəmiyyətin dayanmadan mühakimə etdiyini görərik. Bunun nəticəsində isə biz yox, bizdən sonraki nəsil əziyyət çəkəcək. Və bu, Allah tərəfindən Quranda bildirilmişdir. Onlara məhz elm gəldikdən sonra öz aralarında paxıllıq ucbatından ixtilafa düşdülər. Çözüm yolunu isə Allah belə bildirir. Onların nəfslərinin istəyinə uyma və de, mən Allahın nazil etdiyi kitaba iman gətirdim. Mənə sizin aranızda ədalətli olmaq əmr edilmişdir. Bizim əməllərimiz bizə, sizin də əməlləriniz sizə aiddir. Bizimlə sizin aranızda mübahisə ediləcək bir şey yoxdur. Allah hamımızı bir yerə toplayacaqdır. Dönüş də yalnız onadır. Odur ki, gəlin mübahisə etməyək. Başqasının öz bildiklərini etməyi, sizin öz bildiyinizi etməyiniz normaldır. Bildiklərimizi fitnə üçün, mübahisə üçün istifadə etməməliyik. Əgər siz dini öyrətdiyiniz üsulun ən yaxşı olduğunu düşünürsünüzsə, səhv edirsiniz. Əgər bir uşağı məcbur öyrədirsinizsə, o digərlərindən fərqlənə bilər. Və bu uşaq öyrədilənlər haqqında düşünməsə, yalnız əzbərləsə, onda digər insanların küfr etdiyini, bidətçi olduğunu, sapıq olduğunu və ya başıboş olduğunu düşünər. Nəticədə siz uşağı yanlış öyrətmiş olarsınız. Bu, onların dualarını, namazlarını yararsız etmiş olar. Allah Təala aramızdakı kiçik fikri ixtilaflardan yan keçib, qəlblərimizi birləşdirən insanlardan etsin. Allah Təala bizləri tövhid üzərində birləşdirsin və haqq üzərə sabit etsin. Hamı nəyə inanırsa, ona sahibdir. Bir müəllim başqa bir müəllimlə bu haqda rahat söhbət edə bilər.
mən sənin düşüncələrinə hörmət edirəm, ancaq mən də bu cür düşünürəm demək çox normaldır. Və bunu cəmiyyət içərisində yox, təklikdə, bir yerdə oturub yemək yiyərək və ya başqa yerdə danışmaq daha məqsəd uyğundur. Bəlkə də bir-birlərinin evində də bunu edə bilərlər. Əgər biz bu cür söhbəti xristiyanla, yəhudi ilə, ateist edə biliriksə, niyə bir müsəlmanla etməyək? Bir sözlə, bəzi ixtilaflı məsələlər səbəbindən bir-birimizə hörmət göstərmək qabiliyyətini itirməməliyik. İxtilaflar firqələşməyə çevrilməməlidir. Çünki ixtilaf yaxşı şeydir, amma firqələşmə yox. İxtilafda bir rəhmət vardır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.